Salam dostlar, mən Arif. Bu gün sizlərə Android-də necə VPN-dən istifadə olunur, onu göstərəcəm. Bir neçə video əvvəl Opera proqramının içərisində olan VPN-dən necə istifadə olunduğunu göstərmişdim. Bir izləyicimizin istəyinə əsasən bu videonu çəkirəm. Android telefonlarda VPN-dən necə istifadə olunur, onu göstərəcəm. Əvvəlcə Play Store-a daxil olaq. Play Store-a daxil olduqdan sonra Tunnel 1 VPN deyə axtarış eləsək, belə bir proqram qarşımıza çıxır. Bu proqramı yükləyək. 15 MB-lıq bir proqramdır. Gördüyünüz kimi artıq proqramımız yükləndi. Proqramı açmazdan əvvəl IP adresimizə baxaq. Bunun üçün əvvəlcə internet browserimizə daxil olaq. İnternet browserimizə daxil olduqdan sonra ipadresim.net saytına daxil olaq və burada IP yerini bul deyə və buradan sorğula deyək. Gördüyünüz kimi IP adresim Azərbaycanı göstərir. İndi isə proqramımıza daxil olaq. Proqram açıldıqda bizdən bir hesab tələb edir. Əgər hesabınız varsa login deyə daxil ola bilərsiniz. Yox, əgər hesabınız yoxdursa, e-mail adresinizi və şifrənizi yazaraq create a free account deyərək pulsuz bir hesab yarada bilərsiniz. Mənim hesabım var, onun üçün mən login deyərək hesabıma daxil oluram. Hesabımıza daxil olduqdan sonra belə bir ekran qarşılayır bizi. Get tunneling deyək. Və buradan gördüyünüz kimi proqramımızı aktiv edək. Və gələn xəbərdarlığa OK deyək. Gördüyünüz kimi IP adresimiz dəyişərək Amerika Birləşmiş Ştatlarının IP adresinə keçdi. Bunu yoxlayaq. Bayaq daxil olduğumuz sayta yenidən daxil olaq. Və buradan sorğula deyək. Gördüyünüz kimi IP adresimiz dəyişərək Amerika Birləşmiş Ştatları Santa Cruz. Artıq IP adresimiz dəyişib. IP adresimizi dəyişərək Azərbaycan IP adreslərinin istifadə edə bilməyəcəyi proqramlardan da rahatlıqla istifadə edə bilərik. Bir videonun daha sonuna gəldik. Ümid edirəm yararlı bir video olub. Əgər videonun yararlı olduğunu düşünürsünüzsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Hələlik.